Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva, Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycandakı nümayəndəliyinin rəhbəri Aryan Bauer ilə video konferans vasitəsilə görüş keçirib. Bakus xəbər verir ki, görüşdə Ermənistan Silahlı Qüvvələri tərəfindən əsir götürülmüş Azərbaycan hərbi qulluqçularına münasibətdə pis rəftar və işgəncə faktlarını real çəkiliş əsasında sosial mediada yayılan məlumatlar ombudsman tərəfindən xanım Bayrın diqqətinə çatdırıb. Qeyd olunub ki, həmin videolarda yer alan hərbi əsirlərin taleyi ilə bağlı təəssüf ki, hər hansı bir məlumat almaq mümkün olmayıb. Ombudsman tərəfindən görüşdə əsir düşmüş ki, hərbi qulluqçumuzun ailə üzvlərinin də iştirakı təmin edilib. Onlar əsirlikdə olan övladlarının hüquqlarının təmin edilməsi və ölkəyə qaytarılması ilə bağlı müraciətini Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycandakı nümayəndəliyinin rəhbəri Aryan Bayra çatdırıblar. Ombudsman qeyd edib ki, Ermənistan hərbiçiləri tərəfindən əsir götürülmüş Azərbaycan əskərləri ilə bağlı məsələ ilk gündən onun diqqət mərkəzindədir və bununla bağlı aidiyyəti beynəlxalq qurumlara ardıcıl müraciətləri ünvanlayıb. Xanım Bauer görüşdə qaldırılan məsələlər ilə bağlı mandatı çərçivəsində lazım addımları atacağını bildirib. Sərbəst güləş üzrə Azərbaycan milli komandasında koronavirusa kütləvi yoluxma baş verib. Reportun əldə etdiyi məlumata görə, bunu yığmadan götürülmüş COVID-19 testinin nəticəsi göstərib. Bildirilir ki, yoluxanlar sırasında məşqçilərdən Arif Abdullayev, Oya Nəzəryani, Rövşən Umudov, Rövşən Hacıyev, Ağa Hüseyin Mustafayev, güləşçilərdən isə Turan Bayramov da var. Bundan başqa yığma üzvü olmayan güləşçilərin də testi müsbət çıxıb. Fakt düzə çıxdıqdan sonra komandanın hazırlıq keçdiyi təlim məşq bazasında məşqlər dayandırılıb. Yoluxmalara səbəb kimi, əsas heyətlə birgə yeniyetmə və gənclərdən ibarət heyət üzvlərinin də kütləvi məşqlərdə iştirakı göstərilir. Azərbaycan Güləş Federasiyasından reporta bildirilir ki, noyabrın 20-sində növbəti dəfə bütün heyət testdən keçirilib. Nəticədə bir neçə sərbəst güləşçinin testi pozitiv çıxdığı üçün onlar karantinə alınıb. Rəsmi açıqlamada daha sonra deyilir, Federasiyamız pandemiyanın Azərbaycanda yayıldığı ilk günlərdən məsələyə həssas yanaşıb. Məhz bu səbəbdən bir neçə ay yığmaların məşqlərinə ara verilib. Yalnız iyundan milli komandalara məşqlərə icazə verildikdən sonra hazırlıq prosesinə start verilib. Ancaq məşqlərdə yalnız əsas komandaya daxil olan güləşçilərin iştirakı nəzərdə tutulub. Bu da sırf dekabrda Serbiyada keçiriləcək fərdi dünya kuboku ilə bağlı keçirilən hazırlıq prosesindən ibarətdir. Nəzərinizə çatdıraq ki, güləşçilər və məşqçilər arasında koronavirusun yayılmaması üçün bütün zəruri tədbirlər həyata keçirilib. Olimpiya Güləş Mərkəzində giriş qapılarında dezinfeksiya məhlulları quraşdırılıb və güləşçilər arenaya daxil olarkən bundan istifadə edir. Eyni zamanda hər məşqdən əvvəl bütün heyətin hərarəti bir-bir yoxlanılır və temperaturu yüksək olanlar məşqdə iştirak etmir. Mütəmadi olaraq güləşçilərdən və məşqçilərdən testlər götürülməklə yanaşı, Federasiyanın təlim məşq bazası, yataqxanası və ofisi dezinfeksiya olunur. Qeyd edək ki, daha əvvəl yeniyetmə və gənc qızlardan ibarət millinin məşqçisi Samədin Hüseynov vəfat edib. Azərbaycan Güləş Federasiyası ölümə səbəb kimi uzun sürən xəstəliyi göstərsə də, mərhumun yaxınları onun koronavirusdan dünyasını dəyişdiyini bildiriblər. Azərbaycanda ölkə əhalisinin 45%-ni təşkil edən uşaqlar, tələbələr, pensiyacılar, sosial müavinət və ünvanlı sosial yardım alan şəxslər, hamilə və sosial məzuniyyətdə olan qadınlar üçün sığorta haqqının dövlət büdcəsi tərəfindən ödənilməsi nəzərdə tutulub. Bunu Xalq qəzetinə müsahibəsində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev deyib. O, hazırda İcbari Tibbi Sığorta İnbaza zərfinə 1829 adda tibbi xidmətin daxil olduğunu bildirib. Bunlardan 480 ambulator, 677-si stasionar, 18-i ilkin səhiyyə, 6-sı təcili və təxirə salınmaz tibbi yardım, 23-ü isə fizioterapevtik xidmətlərdir. Baza zərfi həmçinin 459 adda laborator müayinəyə və 166 adda həyati vacib dəyəri yüksək olan xidmətlərə də təminat verir. Zaur Əliyevin sözlərinə görə, tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununun əsasən isə icbari tibbi sığortanın xidmətlər zərfi 2 hissədən ibarət olacaq, baza və əlavə hissələrdən. Baza hissəyə ilkin səhiyyə xidməti, təcili və təxirə salınmaz tibbi yardım xidməti, əlavə hissəyə isə ixtisaslaşdırılmış tibbi yardım aiddir. Baza hissədən Azərbaycan Respublikasının vətəndaşları, Azərbaycan Respublikasında daimi və ya müvəqqəti yaşayan əcnəbilər və vətəndaşlığı olmayan şəxslər istifadə edə bilərlər. Baza hissədən istifadə pulsuzdur və bu xidmətlər üzrə hər il adam başına 29 manat dövlət büdcəsi hesabına ödəniləcək. Xidmətlər zərfinin əlavə hissəsinə aid olan ixtisaslaşdırılmış tibbi yardımdan istifadə etmək üçün isə icbari tibbi sığorta haqqı ödənilməlidir.
Burada bir məqamı qeyd edim ki, ölkə əhalisinin 45%-ni təşkil edən uşaqlar, tələbələr, pensiyaçılar, sosial müavinət və ünvanlı sosial yardım alan şəxslər, hamilə və sosial məzuniyyətdə olan qadınlar Azərbaycan Respublikasının Əmək Məcəlləsinə uyğun olaraq bağlanmış və hüquqi qüvvəyə minmiş əmək müqaviləsi və ya Azərbaycan Respublikasının Mülki Məcəlləsinə uyğun olaraq mülki hüquqi müqavilə əsasında işləmədiyi və sahibkarlıq fəaliyyəti ilə məşğul olmadığı hallarda sığorta haqqının dövlət büdcəsi tərəfindən ödənilməsi nəzərdə tutulub. Nəzərinizə çatdırım ki, hazırda xidmətlər zərfi üzərində agentlik tərəfindən ciddi işlər həyata keçirilir. Yaxın zamanlarda xidmətlər zərfinə daxil olan tibbi xidmətlərin adları təsdiq olunduqdan sonra ictimaiyyətə açıqlanacaq, deyə agentlik rəhbəri əlavə edib. Şuşa meşələrində axtarış zamanı şok hadisə baş verib. Oxu24.com xəbər verir ki, sülh məramlılarının iştirakı ilə erməni tərəfinin meyidlərinin toplanması zamanı bir nəfər erməni polis əməkdaşı sağ vəziyyətdə tapılıb. Bu barədə xəbəri Sputnik Armeniya saytı yayıb. Saytın bildirdiyinə görə, həmin polis əməkdaşı 6 gün meşədə yaralı vəziyyətdə gizlənib. O, hərbiçilər tərəfindən sağ aşkarlanıb. Sayt bildirib ki, digər tapılan şəxslərin hamısı ölü olub. Qeyd edək ki, Şuşa döyüşlərində erməni tərəfi 800-dən çox itki verib. Microsoft şirkətinin qurucusu Bill Gates bəşəriyyətə yeni pandemiyanın meydana çıxacağı barədə xəbər verib. Bakus xəbər verir ki, bu barədə report xarici mətbuata istinadən xəbər verir. Milyarder aktrisa Rashida Jones və ABŞ-ın baş infeksionisti Anthony Fauci ilə birlikdə koronavirus pandemiyasını və COVID-19-un meydana gətirdiyi dəyişiklikləri müzakirə edib. Danışıq zamanı Jones ondan soruşub ki, həqiqətən mi bəşəriyyət yeni pandemiya ilə qarşılaşacaq? Bəli. Və əgər bu 20 ildən sonra olsa, bəxtimiz gətirəcək, Gates bildirib. O həmçinin qeyd edib ki, bunun çox əvvəl 3 il sonra olması ilə bağlı ssenari mövcuddur. Bununla belə Microsoft-un banisi vurğulayıb ki, növbəti dəfə bəşəriyyət pandemiyaya daha çox hazırlanacaq. Onun sözlərinə görə, bu an yerinə yetirilmiş alqoritmlər çıxacaq, hansılara ki, karantini daxil edəcəklər. Həmçinin infeksiyanın potensial daşıyıcılarının yoxlanılması sistemləri yaxşılaşdırılacaq. Biz ikinci dəfə belə axmaq olmayacağıq, o fikirlərini yekunlaşdırıb. Daha əvvəl Microsoft şirkətinin qurucusu COVID-19 infeksiyası üzərində son qələbə şərtini açıqlayıb. Milyarderin sözlərinə görə, COVID-19-un yayılmasına əl çatan və güclü peyvənd son qoyacaq. Dağlı Qarabağ və ona bitişi 7 rayon beynəlxalq hüquqa görə Azərbaycan ərazisidir. Milli AS xəbər verir ki, bunu Fransa prezidenti Emmanuel Macron Fransada yaşayan ermənilərlə görüşdə etiraf edib. Macron izah etdi ki, Fransa suveren bir dövlətdən, yəni Azərbaycana müraciət gəlməyincə Qarabağda baş verənlərə qarışa bilməz. Bundan əlavə o Fransanın, Ermənistan, Rusiya və Azərbaycan arasında imzalanmış üçtərəfli bəyanatı beynəlxalq monitoring çərçivəsində daxil etmək istədiyini təsdiqlədi. Dağlı Qarabağda atəşkəsə dair 9 noyabr tarixli birgə bəyanatı mətni üzərində iş onu imzalayan hər üç ölkənin Rusiya, Azərbaycan və Ermənistan liderləri tərəfindən aparılıb. Mitbuat az xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Rusiya bir kanalında yayımlanan Moskva, Krim, Putin proqramına müsahibəsində deyib. Mətnin özünə gəldikdə bunu təbii ki, üçümüz mən, Azərbaycan prezidenti və Ermənistanın baş naziri hazırladı. Başqa cür də ola bilməzdi, deyə Putin bildirib. Onun sözlərinə görə, bu bəyanat Azərbaycan və Ermənistan tərəfləri arasında imzalanmış razılaşma idi. Rusiya yalnız vasitəçi rolunu oynadı və tərəflər arasında sülhün əldə olunması üçün bu sənəd üzərinə öhdəlik götürdü. Biz indi bu işlə məşğuluq. Bəyanatın müəllifləri isə sözsüz hər üç tərəfdir. Burada gördüklərimiz bir daha sübut etdi ki, qarşımızda insanlıqdan nəsibini almamış və hər cür pisliyə edə biləcək düşmən var. Azərbaycanın qazandığı bu zəfər həqiqətən çox böyük qələbədir. 44 gün ərzində düşmənə qarşı aparılan mübarizə və daha sonra siyasi arenada qazanılan qələbə çox böyük zəfərdir. Azərbaycan xalqını bu qələbə münasibəti ilə ürəkdən təbrik edirəm. Milli AZ bildirir ki, bu fikirləri Azərtacın bölgəyə izam olmuş müxbirinə müsahibəsində Türkiyənin Azərbaycandakı səfiri Erkan Özural söyləyib. Ermənilərin işğal altındakı ərazilərdə törətdikləri cinayətlərin əsl vəhşiliyin göstəricisi olduğunu vurğulayan diplomat deyib. Qısaca bu vandallıq və barbarlıqdır. Burada insanlığa sığmayan cinayətlər törədilib. Binalar, evlər, yollar dağıdılaraq məhv edilib. Ermənilər bu ərazilərdə öz məkili maraqlarını güdərək buraları insanı yaşaya bilməyəcək şəkildə xarabazara çeviriblər. Azərbaycan mədəniyyət abidələrinə, yaşayış məntəqələrinə yüksək diqqət və qayğı göstərdiyi halda ermənilər əksinə təsəvvür edilməyəcək qədər cinayətlər törədib. Daş üstündə daş qoymayıblar. Həqiqətən də çox üzücü bir vəziyyətdir. Amma Allaha şükür, torpaqlarımız işğaldan azad edildi. Bu torpaqların abadlaşdırılıb Gülüstana çevriləcəyi günü tezliklə görəcəyik.